Good day, everyone. How are you? I sing and I hope that everything is okay. Today I'm here to explain you the rule degrees of adjectives. Bugünkü dersimiz sıfatın derecelerdi. There are three degrees of adjectives and they are positive degree, comparative degree and superlative degree. Âli derece, mügayese derecesi ve üstünlük derecesi. Positive degree focused only one noun. There is no any comparison. Let's look to the examples. The pencil is long. Long is in the positive degree. Adi derece dedi. The room is dirty. Burada hiçbir mügayese yoktu. Otağ çirkliydi. The pupils are active. Şagirdler faaldı. Tina is cheerful. Tina şendi. Darwin is tall. Darwin hündürdü. Demek eğer iki eşya veya şəxsin eyni veya müxtəlif keyfiyyətə malik olduğunu göstərən birləşmələrdirsə, o zaman adi dərəcədən istifadə olunur. Məsələn, nümunəyə baxaq. Deyirəm, she is as tall as her friend. Demek burada as kimi iki eyni keyfiyyətə malikdir. O, dostu kimi hündürdü. Burada biz demək görürük ki, tall adi dərəcədə istifadə olunur. As kimi deməkdir. She is as tall as her friend. O, dostu kimi hündürdü. Növbəti nümunəyə baxaq. Məsələn, this building is as tall or as high as that one. As that building we also may say, but ikinci dəfə təkrar olmasın deyə as that one. Or he is as clever as his father. O, atası kimi ağıllıdır. Burada yəni ikisi də eyni keyfiyyətə malikdir. Bu bina, o bina kimi hündürdü. O atası kimi ağıllıdır. Burada eyni keyfiyyətə malikdir. Ona görə as bağlayıcısından istifadə edirik. Növbəti nümunədə isə müxtəlif keyfiyyətlərə malik olacaq. Yenə orada sifət adi dərəcədə götürüləcəkdir. O zaman not, so, as bağlayıcısından istifadə edirik. Deyək ki, o atası kimi ağıllı deyil. He is not so clever or smart, we may say. He is not so clever as his father. Burada da biz sifəti adi dərəcədə götürürük. Demək, as kimi, not so as kimi deyil. Yaxud burada not as də deyə bilərik uşaqlar. Məsələn, let's look. Kate is not so tall as her friend. Yes. In these examples, the adjective is in the positive degree. Sifət gördük ki, adi dərəcədə olur. Let's continue. Let's look at comparative degree. Müqayisə dərəcəsinə baxaq uşaqlar. Müqayisə dərəcəsində adjectives with one syllable. Tək hecalı sifətlərdə baxın, big, cheap, old. All these adjectives are one syllable adjectives. We add here r. Burada biz r əlavə edirik. Big, bigger, cheap, cheaper, old, older. Demək, tək hecalı sifətlərdə bir sait bir samitlə bitirsə, o zaman sonuncu samit qoşalaşır müqayisə dərəcəsində və üstünlük dərəcəsində də həmçinin. Adjectives that end in y. Y hərfi ilə bitən sifətlərdə y çevrilir aya, sonra er şəkilçisi əlavə olunur. Funny, funnier, the funniest olacaq üstünlükdə. Orada demək, tək hecalı sifətlərdə er əlavə olunur, çox hecalılarda mor əlavə olunur. Amma sifətin sonu y hərfi ilə bitirsə, o həmişə tək hecalı kimi dərəcələnir. Yəni, mor əlavə olunmur. Let's look at examples. Today is colder than yesterday. Bugün dünənkindən daha soyuqdur.
Burada ikisi müqayisədir. Bugünlə dünəni müqayisədir. Ona görə biz sifəti müqayisə dərəcəsində götürürük və zəndən istifadə edirik. Bugün dünənkindən o zaman zən yesterday. My grandfather is, burada is olmalı idi, is older than me. Babam məndən yaşlıdır. Nikola is taller than Bradley. Nikola Bradley'den. Görürsünüz burada sifət üst müqayisə dərəcəsində götürülübdür. Nikola is taller than Bradley. We can't say Nikola is mortal. Uşaqlar burada mortal deyə bilmərik. Çünki tall demək təkcə calıdır. Ona görə er şəkildə əlavə olunur. Bəzən uşaqlar məsələn burada more-dan istifadə edir. More yalnız üst, demək çox hecalı sifətlərdə bizə lazımdır. Məsələn, happiness is more important than money. We can say happiness is importanter. If it is two syllable, we have to say more important. Çox hecalı olduğu üçün biz demək importanter deyə bilmərik. Er şəkildə yalnız tək hecalılar da əlavə olunur. Nikola is taller than Bashir. Happiness is more important than money. To compare two persons or things. Adjective plus er or more than. Müqayisə dərəcəsini düzələrken demək tək hecalarda er, çox hecalarda more əlavə olunur. Sonra zən nə ilə müqayisə edirik? Məsələn üçün ona zən istifadə olunur o zaman. Adjectives with two or more syllables. İki və daha artıq hecalı sifətlərdə. Famous, more famous. Important, more important. Interesting, more interesting. Yəni müqayisə dərəcəsində gördük ki, more sözü əlavə olunur sifətin qarşısına. Irregular comparative forms. Demək biz məsələn ismi keçəndə dedik ismin cəmi s şəkildəsindən düzəlir. Amma demək cəmdə bəzi isimlər var ki, bu qaydaya tabe olmurlar. Dedik məsələn man, man, woman, woman. Feili keçəndə dedik ki, feilin sonuna ed şəkildəsi artırırıq, keçmişə çevrilir. Clean, cleaned, wash, washed. Ancaq bu qaydaya tabe olmayan feillər var idi. Have, had, do, did. Eləcə də sifətdə. Dedik tək hecalarda er, est, çox hecalarda more, most-dan düzəlir. Lakin bu qaydaya tabe olmayan sifətlər var. Demək good müqayisə dərəcəsində kökdən dəyişir. Olur better. Bad müqayisədə olur daha pis. Worse. Far. İki cür müqayisə dərəcəsi var. Fazla and fuzi. Sonra burada many, much, more olur. Little, less olur. Let's look at examples. Ivana is older than Paris. Paris is 17. Justin is 15. 15, sorry. Ivana is 19. It means Ivana is older than Paris, yes. Now important. Family is more important than money. Ailə puldan vacibdir. İki müqayisə var. Ailə və pul. Which is important? Which is more important? Hansı daha vacibdir? Burada demək ikisi müqayisə olunursa sifət müqayisə dərəcəsində götürülür. Sonra zəndən istifadə olunur. The woman with a smile looks happier than the woman with Let's look at the superlative degree of these irregular adjectives. Good in comparative degree it becomes better. In superlative degree it becomes the best. Bad, worse, the worst. Far, there are two forms of comparative and superlative forms. Fazla, the fastest. Fuzu, the fuzest. Let's look at examples. Justin is taller than Paris. Ivana is the tallest of all the sisters. Ivana bütün bacılardan en hündürüdür. As we said, demek dediğimiz kimi tək hecalılarda üstünlük dərəcəsi est yaxud da is şəkildəsi ilə çox hecalılarda isə must sözü ilə düzəlir. The pencil is long. Qələm uzundur. The marker is longer than the pencil. Marker karandaşdan daha uzundur. İki müqayisə var.
The ruler is the longest among the three hatjir. O biri üçünden en uzunudu içinde. Demek tekrar edirəm. Tək yecalı sifətləri müqayisə dərəcəsi er şəkilçilə düzəlir. Demek sözü bir de ona önem veririk ki, bir şey de hatırladım ki, sözü neçə hecalı olduğunu bilmek için tərəfüsdən götürürük. Məsələn, baxaq nice sözünə. Let's look at the word nice. Burada demek yazılışda iki sayt olsa da, biz deyilişdə nice, nice, yes. I diftongu var, bir tək hecalı kimi götürülür. Məsələn, large, tək hecalı kimi götürülür. Demek növbəti qeydim. Sonu y, r, o, and l ilə bitən iki hecalı sifətlər həmişə tək hecalı kimi dərəcələnir uşaqlar. Məsələn, baxaq, happy. Sonu y ilə bitdiyi üçün həmişə tək hecalı kimi dərəcələnəcək. Happy, the happiest. Let's look. Clever. Çox hecalı olsa da r ilə bitdiyi üçün tək hecalı kimi dərəcələnir. Cleverer. Simple, simpler, and noble, nobler, nobler, yes. Sonu i hərfi ilə bitən sözlərə baxaq. Məsələn, large, large. İ ilə bitən sifətlərə er sonluğu artırıldıqda sondakı i düşür. Olur. Məsələn, er artırırıq. In this case, larger. Or nice, you may also say nice, air, nicer. Okay. Tək hecalı sifətlərdə qısa saitdən sonraki samit qoşalaşır. Az öncə qeyd etdiyim kimi, məsələn, baxaq, qısa saitdə big, bigger, then hot, hotter, hotter, yes. Sonu yazılış haqqında növbəti bir qeydimi də deyim ki, sonu y hərfi ilə bitən sifətlərdə y-dan əvvəl samit gələndə y çevrilir aya. Demək, y çevrilir aya. Sorry. Aya sonra er şəkilçisi əlavə olunur. Çox hecalı sifətlərin müqayisə dərəcəsi onların qarşısında mor sözü artırmaqla düzəlir. Üstünlük dərəcəsi isə sifətlərin qarşısında most, the most sözü əlavə etməklə düzəlir. Bir də növbəti önəm, diqqət verməli məqam ondan ibarətdir ki, məsələn, deyirəm çətin tekst. Deyirəm a difficult, a difficult text or test or exercise, we may say. Daha çətin test deyəndə a more difficult test. Desək, ən çətin test, the most difficult test. If we say, if we want to say, mənim ən çətin testim, o zaman the artıqlı düşəcək buradan. Biz deyəcəyik, my most difficult text. Demək, burada əvəzli olduqda z artikli düşür. İndi üstünlük dərəcəsi haqqında. Adi dərəcədə dedik, as bağlayıcısına istifadə olunur. Bundan başqa adi dərəcədə not so, as, not as, as sözündən də istifadə olunur. Müqayisə dərəcəsi haqqında isə biz əsasən bir qeyd elədik. Müqayisə dərəcəsində zənnən istifadə olunur. Başqa dərəcə zərflərindən də istifadə olunur. Müqayisə dərəcəsində much, far, daha çox, xeyli, çox mənasında a lot, bu da çoxdur, a little. Yəni test işləyərkən slightly and slightly. Slightly cüzi az deməkdir. Test işləyərkən sifətin hansı dərəcədə olduğunu bilmək üçün bu sözlərdən, açar sözlərdən istifadə etmək lazımdır. Yəni, bu sözlər varsa sifət müqayisə dərəcəsində götürürük. Bundan başqa between. Between iki əşya və ya şəxs arasında deməkdir. Between varsa sifət adi dərəcədə götürülür.
İndi üstünlük dərəcəsinə baxaq. Nə zaman biz üstünlük dərəcəsindən istifadə edirik? Üstünlük dərəcəsində bu açar sözlərdir bizdə. In life, həyatda, of all, hamıdan, sonra among. Among ikidən artıq şəxs və ya əşya arasında dedikdə istifadə olunur. Sonra in the world, dünyada. Məsələn, bu dünyada ən gözəl şəhərdir. Yaxud şəhərdə, in the class, sinifdə, in the village. Yaxud have ever seen, haçansa ola bilər, haçansa gördüyüm, have ever seen, haçansa oxuduğum, have ever read, haçansa yediğim, have ever eaten. Bu sözlər varsa, demək sifət üstünlük dərəcəsinə götürülməlidir. Məsələn, o sinifin ən ağıllı uşağıdır. He is the smart versə, he is the smartest child, he is the smartest pupil. Of the class or in the class, or it is the most interesting book I have ever read. Bu indiye kim okuduğum en maraqlı kitaptı. Demek bunlarla sifat üstünlük derecesinde götürülmelidir. Sonra dikkat etmeli məqam bir de kökdən değişen qaydaya tabi olmayan sifatlardır. Onlar da dedik good, müqayisədə better, üstünlükdə the best. Sonra növbəti sözümüz bad, müqayisədə olur worse, üstünlükdə the worst. The worst, ən pis. Much ve many her ikisi much many. Müqayisədə more, üstünlükdə the most. The most. Yes. And little. In comparative degree it becomes less. But in superlative the least. En azı. Good, better, the best. Good demek sifatlarla işlenir. Well ise zərfdir uşaqlar. Eğer yani farkını bilmek istəsiniz. Let's look at these examples. Let's continue reading. We have one reading. Read the text. Pay attention to the degrees of comparison of adjectives. The girl says, "My cat is big. It is beautiful and neat. Your dog is messier than my cat." Burada uşaqlar sifəti müqayisə dərəcələrinə fikir verək. My cat is big. Mənim pişiyim böyükdür. It is in positive degree, adi dərəcədədir. Beautiful, neat, hamısı adi dərəcədədir. Your dog is messier than my cat. It is in comparative degree. And he says, my dog is bigger than your cat. It is in comparative degree. Mənim itim senin pişiyindən böyükdür. It is more beautiful than your cat. Ondan senin pişiyindən güzeldi. My house is newer than your house. Mənim evim senin evinden daha tezedi. Newer than. Fikir verirsinizsə müqayisə dərəcəsində than bağlayıcısına istifadə olunur. It is the newest in our street. Bu bizim küçədə ən təzədir. No, it isn't. Your house is older than my house. Sənin evin mənim evimdən daha köhnədir. Uşaqlar, müqayisə fikir verdiniz. Evindən daha köhnədir. Your garden is smaller than my garden. Sənin bağın mənim bağımdan daha kiçikdir. Yes, it is, but it is more beautiful. It is the most beautiful garden in our street. Demek birinci cümlede it is more beautiful. Bu daha güzeldi. İkinci cümlede it is the most beautiful garden in our street. Gördünüz? Üstünlük derecesinde in our street dedi. Üstünlük derecesinde bizim kentte, bizim şehirde or in the class, in at school mekan bildiren. Bu şehrimizde en güzel bağdı. Our car is bigger, newer, and more comfortable and more expensive than your car. Bu müqayisə edir. Bizim maşın sizin maşına daha böyükdür, təzədir, daha rahatdır və daha bahadır. Yes, our car is older and smaller, but faster, cheaper and more beautiful than your car. Look, this car is the biggest, newest and the most beautiful. I am older, taller and stronger than you. I can run faster. Görürsünüz, hamısında burada müqayisələr gedir.
I am the strongest, the oldest, the tallest and the fastest in our class. Burada ise in our class, bizim sınıfta artık mukayese edilemez. Değil. Sınıfın en güçlüsü, en büyüğü, en hündürü, en süratlisi benim. Let's see. Bakak. Alison is. Burada as bağlayıcısı var. As varsa demek sıfat adi derecede götürülür. Alison is as fast as clever and clever as Tony. Alison da Tony kimi süratli ve ağıllıdır. Tony is as fast and clever as Alison. Tony de Alison kimi süratli ve ağıllıdır. I think that's all for now. Goodbye. See you next time.